Ümum milli lider Heydər Əliyevin anadandan olmasının 98-ci il dönümü ilə bağlı Bakı şəhər icra hakimiyyəti Dövlət Şəhərsalma və Arxitektura Komitəsi ilə birgə paytaxtın Nərmanov rayonundakı Məmməd Əraz və Aşıq Molla Cəmə küçələri boyunca olan ərazidə növbəti imiclik təşkil edildi. Aksiyada hər iki qurumun rəhbərləri, əməkdaşları və struktur bölmələrinin işçiləri iştirak edirdi. İmicliyin keçirildiyi ərazi yararsız tullantılardan təmizlənərək burada 200 ədəd yeni əsas etibarı ilə elə yarşamı kiparis və digər ağaclar əkildi. İmadəcilikdə əkilən ağaçlara gələcəkdə qulluq göstərilməsi üçün suvarılma məsələləri həll edilib, cavabdehlər müəyyənləşdirilib. Ay ərzində Bakı şəhərinin yaşıllaşdırılması, yaşıllıqlara qulluq və abadlıqla bağlı işlərin davam etdirilməsi nəzərdə tutulub. Xatırladaq ki, aksiya mövcud karantin rejiminin tələblərinə uyğun olaraq həyata keçirildi.